Salam kanalımın dəyərli izləyiciləri. Bu gün sizlərə yeni yasamalda satışa çıxmış faizsiz həm də faizli kreditlə satılan üç otaqlı bir mənzilimlə tanış edəcəm. Xahiş olunur videomu sona də qədər izləyin. Video ərzində tam ətraflı məlumat veriləcək. Mənzilimiz tək şəxsiyyət vəsiqəsi ilə satılır. Tək şəxsiyyət vəsiqəsi ilə iş yerindən araşdırma tələb olunmadan, yəni mənzilə sahib ola bilərsiniz. Bura mənzilin giriş hissəsidir. Mənzilin geniş holu var. Mənzil təmirdən sonra yaşayış olmayıb. 2 otaqdan 3 otağa düzəldilib. Sahəsi 86 kvadratmetrdir. Ammaq dəyərinizləri xatırladım ki, mənzilimizdə bütün otaqlarda pəncərə var. Yəni qanun 3 otaqdan seçilir. Görürsünüz ki, bura giriş hissəsidir. Burada dəhliz mebel yığmaq üçün böyük hissəsi var, geniş yeri var. Gizli işıqlarımız, spot işıqlarımız quraşdırılıb. Mənzil gözəl təmir olunub. Otaqlarla mənzili tanış edeyim. Burada girişdə solda mənzilimizin mətbəxi, qarşıda isə burada yataq otağı, mənzilin qonaq otağı və mənzilin qonaq otağından digər yataq otağına keçid qoyulub. Mənzil faizsiz həm də faizli kreditlə satılır. Burada mənzilimizin mətbəxi yerləşir. Granit mərmər gördünüz, bu koridor sistemli sanitar qovşaqdır və mətbəxdir. Yəni isti pol çəkilib, istili sistemi kombidir. Gözəl ideal təmir olunub. Videolarımızı bəyənməyi xahiş olunur dəyərli izləyicilər. Unutmayın, kanala abunə olun ki, siz də kreditlə satılan mənzillərimizdən daim xəbərdar olasınız. Mənzil Yeni Yasamalın düz mərkəzindədir. Bizim marketlə, Üzbəyöz bazar storun arxasında 19 mərtəbəli, qazlı, qapçalı, tam yaşayışlı binanın 19-cu mərtəbəsində yerləşir. Lift 18-ci mərtəbəyə kimi qalxır dəyərli izləyicilər. Yəni tək minus bunu demək olar. Ancaq gördüyünüz kimi mansert mərtəbə deyil. Bura qapça da verilir. Yəni xatırladım dəyərli izləcilər, qutçada verilir və qutçasında yaşayış yazılır. Tavanın hündürlüyü də gördünüz kimi yüksəkdir. Yəni ada aşağı mərtəbələrdə necədirsə, burada da belədir. İndi daxil olaq digər otaqlarımıza. Mənzilin dəyərli izləcilər, ilkin ödənişi 49.000 manatdır. 49.000 manat ilkin ödəniş edib mənzildə köçə bilərsiniz. Burda sanitar qovuşaq yerləşir. Mənzilin burda döşəmə istipoldur. Avam toilet aksesuarlarını quraşdırmayıb alan şəxs öz istəyinə uyğun quraşdıra bilər və yaxud ev sahibinə qiymət də razılaşsaz, yəni ev sahibi də quraşdıra bilər. Daxil olaq mənzilimizin digər yataq otağına. 49.000 manat ilkin ödənişdir. 10 il ayda deməli aylıq ödənişi dəyərli izləcilər 909 manatdır. 49.000 manat ilkin ödəniş edirsiniz bir də yerdə üzr istəyirəm. Baxım. Hə, deməli 10 il ayda 909 manat ödəməklə 10 il faizli kreditlə ala bilərsiz. 2 illik ayda 2438 manat ödəməklə mənzili faizsiz kreditlə əldə edə bilərsiz. Mənzilin nəğd qiyməti 105.000 manatdır. Üzr istəyirəm 107.000 manatdır. 49.000 manat ilkin ödənişdir. Burada da bir yataq otağımızdır. Ya mənzilə təmirdən sonra yaşayış olmayıb. Gördünüz ki, bahalı təmir olunub. Gözəl işıqla boylardan istifadə olunub, ağ qapılar seçilib. Burda isə mənzilimizin qonaq otağı yerləşir. Bir də xatırladıram, mənzilimiz 2 otaqdan 3 otağa düzəldilib, amma bütün otaqlarda pəncərə var. Yəni birinci işıqla düzəldilib, qanuni 3 otaqdan seçilmir. Burda geniş kvadrat mənzilimizin qonaq otağı var. Qonaq otağından mənzilimizin balkona çıxışı var. Teş şəxsiyyət vəsiqəsi ilə mənzilə sahib ola bilərsiniz. Burda isə əlavə qonaq otağından bir desk otaq düzəldilib, amma olduqca geniş otaqdır. Ya tavanın hündürlüyinə baxın dəyərli izləyicilər, yəni aşağı mərtəbələrdən belə hündürdür. Düz yeni yasamalı mərkəzdədir. İnşaatçı metro stansiyasına 650 metr məsafədə yerləşir. Gün düşən mənzildir. İstili sistemi kombidir. Təmirdən sonra yaşayış olmayıb, kiraya yaşa mənzildir. Bir daha ümumilərlə xatırladım, ümum məlumat verim. Mənzil yerin yasamalının düz mərkəzində bizim marketlə üzbəyüz bazar stolunun arxasında yerləşir. 86 kvadrat metr sahəyə maliyətdir. 19 mərtəbəli binanın 19-cu mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa düzəldilib. Mənzilin ilkin ödənişi 49.000 manatdır. Naqdi qiyməti 105.000 manatdır. 2 il faizsiz alan şəxslər ayda 2438 manat 10 il faizli kreditlə almaq istəyən şəxslər ayda 909 manat ödəməklə mənzilə sahib ola bilərlər. Belə dəyərli izləyicilərimiz, başqa suallarınız olsa, aşağıda göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Xahiş olunur, videolarımızı bəyənməyi unutmayın ki, biz də daim sizə bu cür mənzilləri paylaşaq, məlumat verək. Belə dəyərli izləyicilər, növbəti videolarda görüşənədək. Ətraflı suallarla bağlı nə sualınız olsa, ya qarışıq qalan bir şey olsa, aşağıda rəy bölməsində də qeyd edə bilərsiniz. Rəy bölməsində fikirlərinizi yaza bilərsiniz. Bütün suallarınız cavablandırılacaq. Diqqətinizə görə minnətdaram. Dövməti videolarda görüşənəcəyik.